Salam əziz abonentlər, deməli ə, mə, ə... Məndən istəmişdiniz deməli to sinking wordsi izah etməyimi, dinləyicilərimizdən bir istəmişdi. Deməli, indi bu gün sizin onun izah eləyəcəm. Baxaq birinci sualımıza. Ümumiyyətlə burada nə deyildi ki, which word doesn't go vizası? Hansı sözdür ki, başqaları ilə birlikdə getmir. Yəni eyni mənanı təşkil etmir. Belə deyək, dördü eyni mənalı sözdür, biri isə fərqlidir. Baxın, void səyahətdir. Travel səyahət, journey də səyahət, trip də səyahət deməkdir. Face isə üz deməkdir. Deməli, doğru variantım nədir? D variantıdır. Ümumiyyətlə bilirsiniz də, bunların hər biri səyahət olsa da, səhət mənasını versə də, özlərinin fərqli işlənmə məqamları da var. Yəni ə, istənilən yerdə istənilən bir işlədilə bilmir. İndi baxaq ikinci sualımıza. Burada nə deyir? Yenə doesn't go deyir. Baxın, waterfall şelalə, armchair stol, ə, yəni kreslo, fönçə, mebel, sofa, divan, ə, zen table, stol. Gördünüz ki, bunlar hamısı mebel mənasını ifadə edir. Waterfall şelalədir, getdə. A person who sells things is kim ki əşyalar satır. Əşyaları satan şəxs kimdir? Potə bilirsiniz ki, yüktəsən hanbal deməkdir. Cook aşbaz, shop assistant baxın mağaza satıcısı. Engineer mühəndis, sailor üzgücü deməkdir looks after the house uh, cleans and reverses up and prepares breakfast dinner and supper deməli evin qayğısına qalır belə deyək təmizliyir qabları yuyur nahar hazırlayır səhər yeməyi və axşam yeməyi hazırlayırsa bu kimdir təbii ki house bayıbdır evdar qadın Her jacket is dirty. Onun jaketi çirklidir və it needs nə? Onun nə ehtiyacı var? Kəsilməyə, bəzənməyə, qısalmağa, ütülənməyə. Təbii ki, xeyr, təmizlənməyə ehtiyacı var. The milk in that bottle is not fresh. A, butulka daki süd təzə deyil. It nə? E, Mayks olmaz. E, Burda nə ola bilər? Təbii ki, it tastes yes, sour. O turşdadır taş toxunmaq, like xoşlamaq, sounda e, iyi gəlmə, doğrusu səs səs demək də. Uh, my uncle's son ordo te is my, əmməmin oğlu və ya xətdəmin qızı nədir? Təbii ki, my cousin, əm oğlu, əm qızı. The is something visit child, uh, let us called doctor. Uh, Uşağa nə isə olub, gəlin doktor çağıraq. Biz belə ifadə bilirik ki, the is wrong, uh, the is something wrong visit child. Bax, ifadəmiz budur bizim. Asen uh, don't anything in the halls. The guide said, uh, deməli, gözətçi turistlərə dedi ki, nə nəyən uh, zalda uh, nəyi buraxmayın. Don't leave anything. Zalda heç nəyi buraxıb getməyin. Doğru tərcüməmiz bu. Oliver Cromwell in English in general and nə? Politician was born in Canada. Doğru variantımız nə olar? E yeah, variantı politician. As uh, yet last book of this also is very good deyir ki bu müəllifin sonuncu kitabı çox yaxşıdır. Na, I recommend it to you və mən onu sənə tövsiyə edirəm. Bilirsiniz ki, bə robot almaq, as xahiş etmək, apologize üzr istəmək, refuse rədd etmək də. Deməli, the museum is open all days. O sıevə həftənin bütün günləri açıqdır. İndi burada nə ola bilər? Təbii ki, except tüzdə ikinci gündən başqa Bilirsiniz ki, expect başqadır, expect gözləməkdir. O da hər zaman to ilə işlədilir. Kompleks obyekt məfsumdan keçmiş üçüncü qrup fellərə daxildir. A person who is not able to see, bir şəxs kimki, deməli, görə bilmirsə, o kimdir? Təbii ki, blind, kördür. Idle avaradır və s. I feel bad, mən pis hiss edirəm as I couldn't sleep at all last night. Azətovuz ma sekant ola bilər təbii ki. Sleepless night yuxusuz gecəmdir. Deyir ki, mən üzüm pisdiram və buna görə də mən keçən gecəni yata bilmədim və bu mənim ikinci yuxusuz gecəmdir. Sleepy yuxuludur bilirsiz. The grass is very long. Ot çox uzundur və onun nəyə ehtiyacı var? It needs cutting kəsməyə ehtiyacı var. How many verbs can be used with the given word the address to get the address lose the address to send e, deməli adresə göndərmək adresə çatdırmaq adres itirmək adresə yazmaq və adres yazmaq daha doğrusu bir də adresi dəyişmək deməli biz bunun 5-ində işlədə bilərikmi bəli işlədə bilərik Yerində də eyni tipli sualdır deməli to spend məni pul xərcləmək to earn məni pulu qazanmaq pul dəyişmək, pul əldə etmək və pul borc vermək. Deməli, biz bunun da yenə 5-ini iş işlədə bilərik. Then to make a cake, şirniyat hazırlamaq, ə, to bake a cake, bişirmək. Burada da biz bunun hamısını işlədə bilərikmi? Bəli. To sell a cake, şirniyat satmaq, şirniyat yemək və şirniyat almaq. Deməli, 5-i də doğru variant kimi istifadə edə bilərik. Zeyn to live alone, yalnız yaşamaq, to be alone to, alone, to walk alone, to stay alone. Yenə də biz bunu beşində işlədə bilərik. Yalnız gəzmək, yalnız yaşamaq, yalnız işləmək və s. Zeyn if chills business fails, əgər deyinin biznesi belə deyək uğursuz olsa, o nə olacaq? Təbii ki, unhappy və bahtlı olacaq və upset qəmgin olacaq 1 və 2 doğru variantımız B variantı pleased uh, məmnun joyful sevinclidir bilirsiz if jack needs uh, success in his driving uh, test he will be realə əgər uğurla keçsə baxın sözdəki mənanı tutmaq olar müsbət isə müsbət mənfi isə mənfi bir şey axtarırıq deməli müsbət məna olduğuna görə biz burada baxın 3-ü və 4-ü götürə bilərik doğru variant kimi 3 və 4 doğru variantımız C variantı. Əgər deyir, ə, belə deyək, sürmə testindən də belə sürücülük testindən yaxşı keçsə, o həqiqətən xoşbəxt və sevincli olacaq təbii ki. What do you want to do when you say? Nə deyirsən? Deməli, sən I am nə, nə zaman deyirsən? Üzr istəyirəm. Mən səni gitmək istənmirdim. Əlbəttə ki, biz apologizes üzr istəyəndə deyirik də bunu ki, gəlbinin rəmzik və üzr istəyirik digər tərəfdən a person who is always shows respectful other people. Başqa insanlara hörmət edir, hörmətini göstərirsə. Baxın, bunlar hamısı mənfi mənadadır. Rude, impolite, selfish, shameless, yəni utanmaz, abırsız belə deyək. Polite nəzakətli, nəzakətli insan digərlərinə hörmət edər də. How many yana neçəsini istifadə edə bilərik? The book kitab will give you some information about ancient qədim haqqında sənə məlumat verəcək. Kitab qədim nə haqqında? Qədim tarix, qədim abidə, qədim yerlər, qədim qalalar və, və s. deməli biz burada bütün variantlar istifadə edə bilərikmi? Bəli, istifadə edə bilərik. Then she felt hopeless. O ümütsiz hiss etdi because her life was full of necə idon həyatı özünü niyə ümütsizdir? Təbii ki, sevgi varsa hiss etməz, süd varsa olmaz, happiness xoşbəxtlikdir, əyləncədir olmaz. Sevinç varsa niyə özünü xoş bədbəxt hiss etsin ki? Deməli, trouble narahatlıq və çətinlik var ki, özünü pis hiss edir. What is the? Baxaq burda. Ah, uh, what is the, uh, deməli, shape of this table? It is square. Deyir, o kvadratdır. Deyir ki, stolun ölçüsü necədir? O da deyir ki, kvadratdır. Ölçüsünü soruşur təbii ki, price qiymət, length uh, uzunluq, size ölçü, height çəki deməkdir. Bu da olmaz. The population of this city was 1,500 uh, uh, 5 years, uh, years ago. Deyir ki, birçəvəl uh, şəhərin əhalisi 1 milyon idi. Now it is, uh, deməli, indi isə bir de, 1.5 milyondur və Zennan Bay of population has never təbii ki, increase qalxır, çoxalır. Əvvəllər 1 milyon idisə, indi 1.5 milyondusa, yəni milyon yarımısa, deməli təbii ki, qalxır da, polun azalmaq qandan. Bunlar hamısı mənfi mənadadır. İnkluda cəmləmək də olmaz. The population of the country was 5 million yenə. Baxın, 50 il əvvəl 4 milyon idi, indi isə 7 milyon olub. Yenə nə olubdur? Increase, çoxalır. Baxın, doğru variantımız C variantıdır. Uh what fun qualities would you like to develop in yourself? Özündə hansı yaxşı keyfiyyətləri inkişaf etdirmək istəyirsən? Deməli, yaxşı keyfiyyət deyirsə, biz götürə bilərikmi burada? Baxın, keyfiyyətdən gedir söhbət. Kifeyə olmaz. Self mənfi mənada impatience, səbirsiz olmaz. Readiness kobudluq var. Deməli düzgünlüyü və belə mərhəmliği özümdə inkişaf etdirmək istəyirəm çünki müsbət mənalı xarakterlərdir. I like visiting my aunt because she is very uh, xalamı baş çəkməyə xoşluyuram çünki o çox nədir? Baxın, impolite mənfi, impatient mənfi, selfish mənfi, unfriendly səmimi. Siz səmimi olmayanda belə deyək, hospitable, qonaq pərvərdir və mehribandır. Əcəb, deməli baxın, burada deyəcək imtahanı necə keçibsə, indi necədir görünür. Deməli, kəsilib və üzgün görünür, götürə bilərəm kəsib keçib və sevinclidir götürə bilərəm. Kəsilib xoşbəxtdir, keçib bədbəxtdir, yəni qəmgin də ola bilməz. Birvəqe doğru variantımız A variantda. Then hence has nə? Yaxşı işi var, məsələn, o necə görünür? Yaxşı iş əldə etdi və xoşbəxt görünə bilər də. Hopeless ümidsizdir, bunu çıxaq. İtirdi sevinç. A bir dəqiqə, yox burda götürə bilərik. Baxın, ə, işini yaxşı iş, ə, işi var və xoşbəxt görünür, biri götürə bilərik. Birdə burda doğru mənada deyək ha da və işini itirib, yaxşı işini itirdi və qəmğindir. Çünki burda işini itirib ümid e, yaxşı iş əldə edib ümütsüzdür olmaz, ümütsüz görünür olmaz və yaxud işini itirib sevinçlidir olmaz. Deməli doğru variantı 2 və 3 B variantıdır. Daha doğrusu 1 və 3, üzr istəyirəm. C variantı da Jane was very happy. Jane çox ə, xoşbəxt idi, çünki film necə idi? Bax, dal cansıxıcı da, tiring yorucud da ola bilməz. Maraqlı idi, əyləncəli idi, realist idi. 1, 1, 3 və 4 doğru variantın B variantıdır. Jack çox ə, belə deyək, ümütsüz idi, çünki ə, parti belə deyək, necə idi? Maraqlı idi, olmaz, incə bul olmazdı. Səs küldü və cansıxıcı idi. 1 və 3 doğru variantımız. E variantında. Yəni, zimis are proud of their children. Simis uşaqları ilə, simislər e, deməli, uşaqları ilə fəxr edirlər, çünki onlar e, honest götürə bilərəm, e, truthful doğrudur, rude olmaz, intelligent və creative qadlar olmaz. Deməli, 1, 2 və 3 doğru variantımız D variantında. Hə. Digər sualımıza baxaq yenə. Müəllim uşaqları, şagidlərini fəxr edir çünki uh, riotkobuddular, yoq, diligent çalışqandılar, clever ağıllydılar, honest uh, doğru düzgündülər. Uh, Lazy isə təmbəldir. Deməli, yenə burda da 3 doğru variant götürə bilərik. Gəlin baxaq digər sualımıza. The sun is nearer. Bir dəqiqə burada, aha. Ə, zisan is shining götürə bilərik də. Günəş parıldayır. Bax bunağda da götürdük. Ə, zisan is setting. Günəş batır. Bu da doğrudur. Götürdük. İndi bir dəqiqə. Biz bilirik ki, ə, deməli, rise feili özündən sonra obyekt istəmir. Amma rise feili isə özünün sonra obyekt istəyir. Burda ikisini avtomatik olaraq çıxaram. Deməli, buna görə Bizim hansı variantlarımız gedər? Təbii ki, A gedər, D gedər, A, B də gedər, D gedədir. Doğru variantımız C variantı qalır. İndi 5-də nə yanlışdır? Baxın, lay feili də özündən sonra obyekt istəyən feildir. E, amma burada isə məsələn, nə isə harasa qoymaq. Amma burada isə məsələn, günəşi e, öz üstünə uzanır da. Günəşi kimsə yerinə qoya bilməz ki. Deməli, 1, 3 və 4 doğru variantımız oldu. Bizim nə? C variantı oldu. A baxaq digər sualımıza. Deməli, Z temperaturası yenə eyni tipli sual. Düzən sonra obyekt yoxdur. Öz-özünə qalxa bilər, biri götürərəm. Dəyişə bilər, öz-özünə də dəyişə bilər. Doğrudur. A öz-özünə bir dəqiqə. Falling düşə də bilər temperatur. Amma setting yox. Qurmaq, yaratmaq da, layda yenə də uzanmaq da 1, 3 və 4 doğru variantımız yenə də C variantıdır burada. Uh it is important to struggle against uh, nəyisə əleyhinə mübarizə aparmaq deyir vacibdir. Uh, deməli, nəyin çəkləmə əleyhinə mübarizə aparmaq yaxşı deyil axı. Və yaxud da kooperativnə əməkdaşlığı ilə əleyhinə mübarizə aparmasın. Təbii ki, zülmün və ilqaar seçkilərinə əleyhinə mübarizə apara bilərik biz. 1 və 3 doğru variantımız, D variantı. If you plan brings success. Əgər ə, sənin planların uğurlu, uğur gətirəndə ə, sən nə edirsən? Təbii ki, özünü ə, nə ilə mükafatlandırırsan? Müsbət mənalı bir şey götürməlik. Intelligence və hard working. Hard work, yəni çox işləməyinə görə özünü mükafatlandırırsan da, ə, amma fiilə uğursuzluq, irresponsibility bu da olmaz. Əgər Jack e, deməli yenə baxın kəsilmək varsa, o təbii ki, qəmgin və disappointed, ümütsüz olacaq. 1 və 4 doğru variantımız. D variantında the general incurred his troops, troops, general deməli onun qoşunlarını cesaretlendirdi. Onların nəyə görə? Doğma torpaqlarına, yəni de, defense müdafiə etməklərinə görə, a, bir də liberate, azad etməklərinə görə. İndi və işğal etmək, dətək hücum etməkdir. 1 və 2 doğru variantımız nə olar? A variantı olmuş olur. Zən. Mr Brown izə necə bir insandır ki, a, insandır çünki a, o verir çoxlu pul elə pul. Xeyir haqlıca çoxlu pul verir deməli. A, ac gözdür olmaz, təbii ki, selfish də olmaz. 2 və 3 doğru variantımız B variantı. Yəni alicənabdır və belə deyək müsbət mənalı bir e, müsbət xarakterli bir insanda. The new dormitory has great. E, deməli nə? So each, e, inhabitant is egalive. Yenə yəni, belə deyək e, can atırlar orada yaşamağa sakinlər. Deməli ki, yaxşı bir yerdir da. Deməli biz burada müsbət mənalı bir şey götürməliyik. Müsbət mənada nə götürə bilərik? İki və mant Bir də götürə bilərim advance üstünlükləri var. Deməli bir və iki doğru variantımız olur, B variantı. Zin, e, food erzağı e, belə deyək, təsvir edən söz hansı da intelligent olmaz, proud fəxirlidir olmaz. A, sildi burada da olmaz. Baxın, B variantını götürə bilərikmi? Bəli, dadlı, bir də qaynanmış. Burdada is serial yəzi götürə bilmərik ə yenə ərzağı ifadədən pleasant gedər, toll gedər, cleve var burda gedər, fright bir də itəbal götürə bilərik, bəli. Baxaq indi bir də doğru da amma vasitə götürə bilmərəm. Is sink that happens elə bir şeydir ki, baş verir, especially xüsusi ilə nəsə vacib bir şey baş verir. Aha. Deməli, xüsusilə nəsə vacib bir şey. Mhm, any event də hadisədir həssas baş verirdi təbii ki. Zin burada dib sözünə uyğun hansı sözləri istifadə edə bilərik biz? Baxsaq, deməli Aha, dərin yuxu, dərin göl, dərin yara, dərin quyu, dərin belə deyək, dəlik və dərin okean. Deməli, hamısını istifadə edə bilərəm mən burada. Yenə narrow street, narrow shell, narrow bit, narrow road. Deməli, biz burada hamısını istifadə edə bilərikmi? Bəli, D variantını götürərəm. Zen, deməli, he's spoke about contemporary. Müasir nə haqqında danışdı? Ə təbii ki, müasir ə incəsənət ollar, musiqi ollar, ədəbiyyat ollar, rəqs ollar və yazıçılar da ola bilər doğru variantda. Zenvia happy biz xoşbəxtik çünki biz ə, deməli we are going through a period of ə, necə bir ə, deməli nəyin içindən keçib gəlmişik, sülhün və belə deyək çəkilmənin. Çünki bunlarda mənfi məna var. Dizis xəstəliyi, difficulties, təhlükə, çətinlik deyincə təhlükə vəsairi bunlar olmaz. Bizə müsbət mənalı bir söz lazımdır deməli she was so quiet. O ilə sakitdir ki, onun deməli nə isə tənliklə görünür. Təbii ki, presence, her presence onun iştiraklı şərtlə ilə görünürdə. Hə before deməli mən əmin ol ki, sən ayaq qabların rahatdır. Nə zaman baxın su var, bir də swimming var. Bunlar heç biri olmaz. Doğru variant yəni kimi 1 və 4-ü götürərik. Niyə? ə deməli hiking e, belə deyək yürüşə getməkdir, piyada gəzməkdir, ekskursiyadır, joggingdə qaçışdır. Biz bu ikisini e, belə deyək işi görərkən biz əmin olmalıyıq ki, ayaqqablarımız rahat olmaqla. Deməli paltonun qiyməti 50 dollar idi keçən ay, indi isə 75 dollar olub və onlar qiymətini eniyiblər, kep saxlayıblar, reduce azaldıblar, xeyr, inkriss və raise e, qaldırıblar. 1 və 3 doğru variantımız, D variantı olar. Azən baxaq digər sualımıza. Deməli, Zevota in the river is you must not drink it, sən içməməlisən. Deməli, nədir? Faydalıdır olmaz. <coughs> Daha yaxşıdır. Hansı hissələr? Siz də klin təmizdir. Badly e, polluted. Həddindən <coughs> artıq çirkləndirilib. İciznə aşağı butonmay geynəcəm. E, İstidi paltomu geyinəcəm olmaz, istidi əlcəyimi geyinəcəm, şaxtalı da xəzdlərimi geyinəcəm də. Bax, bu olar doğru variant yəni, kimi götürə bilərik. One should gərək bir kəs ə, deməli Aha, even men for his cruelty. Onun qədarlığına heyranlıq. Xeyr. Baxın, appreciate bir müsbət, bir mənfi ola biləmsə, respect, hörmət, honestə. Aha, bax bunu götürə bilərik tənqid edir yaxşı səvadına görə. Deməli, cəzalandırıcı cəsulluğuna görə bu da olmaz. Deməli, və insanlar tez-tez onu belə deyək ki, yeni illəri müdafiə edirlər. Baxsaq bura, deməli, bizə deməli, müsbət mənalı bir söz lazımdır. Baxıram. Aha. Yox, əslində mənfi məna lazımdır bizə burada deməli ona görə biz burada C-ni götürərik. Royal qatları bir dəyit kobuddur. Çünki ə, o bir şeyləri məsibət mənalı söz var. Bizə isə mənfi məna lazımdır. Yəni once a given advice is good verilmiş bir məsləhət yaxşı olanda sən onu nə edirsən? şadlıqla belə deyək qəbul edirsən də təbii ki sevinclə qəbul edərəm. But the soldier is given a medal for the ə deməli həm əsgər hər iki əsgərlərə medal verildi. Onların nə üçün? Braviya, cəsurluğu, qaric, ə, yenə cəsarət üçün 1 və 3 doğru variantımızdır. Bit real xəyanətdir, real diqqət darlığıdır. Əzən which person is the best host? Hansı şəxsin ə, deməli yaxşı ev sahibidir? Baxın, impolati çıxaram, qridini çıxaram. Deməli biz burada gəlin 4 olanı çıxaq. 4 gedər 2 olanda çıxaram, 2 də var, 4 də var, 1 3 5 doğru variantımız D variantı da. Zən Edvard elə bir dostdur ki, mən xoşbəxtəm onu tanımağıma. I cannot access. Qəbul edə bilmirəm, xeyr olmaz. Həmişə şübhə edirəm, bu da olmaz. 3 və 4 müsbət mənalı sözümüz budur. Yəni alqışdırıram da, yəni şadam könlümə dosta. O yalançıdırsa, deməli nədir? Heç vaxt etibar mən heç vaxt inanmıram və ə, həmişə alqışdırıram olmaz. I cannot trust hiç vaxt inanmıram. Amma I can live. I never dəapt heç vaxt şübhə etmirəm bu o, olmaz. Çünki yalandan çıxıra. Yalançıdır 2 və 3 doğru variantımız C variantı da. Azən baxaq burada 64-də. I know, mən bilirəm you are ə, sən necə birisən. Ə, baxaq bir dəqiqə. Qəzəblisən və sən ə, that is no reason to reason. Yəni sənin səsini qaldırmağa səbəb yoxdur. Ə, mən səni qəzəbli biri tanıyıram da, sənin səsini qaldırmağa ehtiyac yoxdur. Biri götürə bilərəm. Zen, xoşbəxt tanıyıram və sən qəzəblisən, bu olmaz. Ə, deməli əndis biz razılaşmıram. Sevinç üçün ağlayırsan olmaz. Yəni pis oldum belə deyək. Qəmginəm və sən ə, tim, belə deyək, əhvalı yitirmisən yəni də, pis əhvalı edəsən. Deməli 1 və 4 doğru variantımız, A variantı. Mən başa düşürəm, o ə, axmaqdır, ancaq ə, səbəb yoxdur ona nifrət etməyə. Xeyr, axmaqdursa təbii ki, nifrət edirsən də. Yoxsa bir dəqiqə, yox. Axmaqdursa niyə nifrət edək ki? axmaqdı öz özünə axmaqdı onu nifrət etmək. Hə, biri götürərəm. Aliyanapov və sən ona acıqlısan? Xeyr. Düzgün insandır və onu xoşlanmırsan. Xoşlanmırsan, xoşlamaq üçün səbəbdir. Xeyr. Deməli, səbirsizdir və onunla küsürsə. Deməli, 1 və 4 götürə bilərik. Doğru variant E variantı kimi. They didn't like to live in that city xoşlanmır bu şəhərdə yaşamağa bika usse nəyisəbəbindən Bir dəyə qəbaxaq xoşlanmırsa gözəl paqarına görə olmaz bir də yaxşı imkanlar da olmaz mənfi mənanı götürməliyik 1 2 və 5 doğru variant D variantını götürərik çünki çirkli küçələr çirkli hava hava çirklənməsi və çox trafik Margarit said to leave the camp. Qərar gəldi ki, kompüter kəlasın, çünki a, nəyə görə nə, səmim e, səmimi olmayan bir atmosfer var idi. Bəli, rahat çarpayı vardı, xeyr, yüksək qiymət var idi. Bu da ola bilər. Sağlam olmayan qidaya görə tərk edə bilərsən, amma cazibədar görünüşü var, ona görə tərk edə bilməzsən. Aha, 1, 3 və 4 doğru variantımız. C variantı da Ze project was ə, deməli necə idi? A, baxaq bir dəqiqə. Ze project was uğurlu idi. Belə deyilmi? Yes, we are proud of our mission. O da deyir: "Təbriklər." Doğru variant yəni kimi götürə bilərəmmi? Bəli, müsbət mənanı, yəni doğru tərcüməni verir bizə. Dəhşətli idi, xoş, xoşbəxtdim, nə bilm, faydasız idi, yorucu idi, gözəldi. Baxın, bir tərəf digər tərəfə uymur. Çətin idi, gözəl və yaxud da deyir faydalıdır. Fəxr edirəm, mən üzr istirəm, bu da olmaz. Yəni üzgünəm, bu da olmaz. Why are you so? Niyə sən belə nəsən? Mənim valideynlərimi neyniyib? Çünki mən dalaşmışam sən mənim balaca qardaşımla çalışdırıram. Onda necə oл mehriban ol. İndi biz doğru tərcümə nə qoya bilərik? Baxın, qəmginəm. Niyə belə gəmginsən? Valideynlərim məni mükafatlandırıb, ona görə gəmgin olmaram. Xoşbəxtəm. Niyə xoşbəxtlən cəzalandırılmışam olmaz? Niyə gəmginsən? Mükafatlandırılmışam yenə olmaz. Niyə xoşbəxtlən cəzalanmışam da olmaz? Baxın, niyə gəmginsən? Cəzalandırıl cəzalandırılmışam. Valideynlərim cəzalandırıb, o da deməkdir ki, qardaşımla mehriban olasan ye variantı. My Brazi Neyniq qardaşım mənə və mən oyuncağı neynirəm. Baxaq. A, bir dəqiqə. My Brazi studied mi how to do a toy box and I did it easily. Yox, bu olmaz. A, öyrəndim, etdim. Bu da olmaz. Learned öyrəndim. Qayr öyrətdi mənə, düzəltdim, hazırladım olmaz bu haq digər variantlarımıza öyrətdi. Qardaşım mənə öyrətdi necə hazırlanmağı və mən də asanlıqla öyrəndim. Bax bu doğru tərcümədir. Then the student yaxşı öyrətdilər. The students lönt yaxşı öyrəndilər və bütün fənləri məktəbdə. Aha. Deməli biz burada uşaqlar yaxşı oxudular və bütün fənləri öyrəndilər və deməli he was taught at school və yenə yəni, onlara məktəbdə öyrədilir də. Bax, doğru variantımız C variantıdır. What is that noise? Bu o, səs nədir? I am diqqətlə ninirəm. Ancaq mən heç nə işdə bilmədim. Aha, indi baxaq. Listen Qulağa as deyir. E, what is that noise? Bu nə səsdir? Dinlə deyir. Bu nə səsdir? I am e, nə? Listening atent. Mən diqqətlə qulağa asıram, amma heç nə bilmirəm. Baxın, B varianta. Then can you e, nə ola bilər burada? Can you hear that noise? Bu xüsusətə bəs eşidirsən? Yəni mən diqqətlə qulaq asıram, ancaq eşidə bilmirəm. Deməli, doğru variantımız B variantı da. Mary became xoşbəxt oldu o eşidəndə ki, onun layihəsi qəbul edilib. Bəli, biri götürərik. A, sonra M, hmm, sevincli oldu raddedilib olmaz, qəmgin oldu qəbul edilib olmaz. Deməli qəmgin oldu, çünki raddedilib. 1 və 2 doğru variantımız B variantı da. Jennifer Vosveri, Jennifer çox necə idi? Ven işinə o biləndə ki, incəsənət məktəbində yer qazanıb. Xoşbəxt idi. Biri götürə bilərəm doğru variant kimi. Sonra bədbəxt idi kəsildəndə olmaz. Aa, aha, yox, olar. ikin də götürə bilərəm. Amma sevinçli idi, kəsildi, qəmgin idi, uğur qazanmışdı olmaz. Deməli 1, 2 doğru variantımız, C variantı da. Tom is very, Tom çox necədir və he will ne və you. A deməli çox sadiqdir və o heç vaxt sənə xəyanət etmir. Mm hə. -hmm. Deməli, biri götürə bilərəm. Sadiq də heç vaxt xəyanət eləmir. Bəli. Aa, bir də götürə bilərəm. Nə? Ailə cənabdır, incitmir. Aha. Dəqiqə, götürə bilərikmi bunu? Bəli, götürə bilərəm. Aa, deməli, minnətdardır, təşəkkür eləyir. O bu çox minnətdardır, heç vaxt sənə təşəkkür elənmir olmaz, çünki burada neva var. Bu da olmaz. Deməli, 1, 3 doğru variantımız B variantı da. A ben is very ben çox, a deməli necə biridir? Bu e, üç vaxt yalan danışmır, doğrudur. A Disonni e, deməli doğru, e, yəni yalançı biridir, namussuz biridir, heç vaxt doğru demir. A, götürə bilərikmis biz bunu? Bəli, götürə biləram. Deməli 1 və 2 doğru variantımız, D variantı da Zeyn Jane is həqiqi dostdur və we can fully literacy... trust yani tamamilə inanıırıq da ona. Biri götürə bilərəm. Sadiq biridir etibar edirik. 1 və 2 doğru variantımız A variantıdan. Katie həmişə ə, deməli vədini saxlayır və sən ona inana bilərsən. A deməli biri götürə bilərəm. A, saxlayır və inana bilərsən. A, bu da ola bilər. 1 və 3 doğru variantımız də variantı da. Zamanicə deməli ə, başa düşür onun planını və ona görə də o razlıq əlamətidir. Kəsildi, sevinclidir, kəs. Aha, baxın üçdə çıxaram 1 və 4 doğru variantımız. Çünki hər ikisi müsbət ya və yax da hər ikisi mənfi məna da olmalıdır. Baxaq 81-ci testə, deməli alim ə, deməli she looks so. Aha. İndi burda nəyə götürərəm? ə deməli inkişaf etdi, fəxr edilir, 1 düzdür, kəsildi, razılıqdır, kəsildi, qəmginli oldu. Aha, kəsilsə qəmginli bir dəqiqə. Bu da olmaz. Deməli 1 və 3 doğru variantım, D variantı da. The Convention of ə, uşaqların hüquqlarını müdafiədən konvensiya, onları müdafiə edir. Nədən ə, deməli azadlıqdan olmaz, sülhdən də olmaz. Deməli 1 və 3 doğru variantımız, nə de D variantı da. Yenə insanların hüquqlarını insanlar nədən qoruyur? İnkişafdan olmaz və yoxsa e-kantnis mehribanlıqdan olmaz. 1 və 3 doğru variantımız E variantı da. Mən çətinliklə şüyanı görə bilirəm. Baxmayaraq ki, onun kifayət qədər çətinlikləri var. Bir dəqiqə. Kifayət qədər çətinlikləri var və mən onu çətinliklə görə bilərəm. Aha, o mənim onu çətinliklə, qəmgin görə bilərəm, ümidsiz görə bilərəm, baxmayaraq ki, onun kifayət qədər çətinliyi var. Bəli, buna baxmayaraq o özünə belə də xoşbəxt, sevinclilik göstərir. A, zen. E, v hadlisi, bir çətinliklə Steveni görürük. Baxmayaraq ki, yenə deməli, götürərəm 2 4-ü. Ə, çətinliklə onu belə qəmgün görə bilərik. Ə, o fikirləşdi ki, it was ə, deməli to be in the center of attention. Diqqət mərkəzində olacaq. Cətfə buna görə də o rədd etdi ictimaiyyətdə oxumağa. Deməli, o fikirləşdi ki, o marvelous to be. Aha. A, -a baxaq bir dəqiqə. Yox, bir dəqiqə. Mən burada yanlış variantı götürdük. Burda bizim doğru mənanı vermədi bir dəqiqə. O fikirləşdi ki, o orada aha, -hə, narahat olacaq, diqqət mərkəzində olanda narahat olacaq. Ona görə marvelous möhtəşəm olmaz, incredible sevinçli. Deməli splendid möhtəşəm, interestingdə maraqlı. Deməli doğru variantımız bizim burda əslində A variantıdır. Baxmayaraq ki, tet görünürdü necə başqa hisanlara və biz onu tamamilə Nijə Britaniyırdıq. Bax məreb ki köpüdü, ancaq biz onu tamamilə bir də nəzakətli insan tanıyırdıq. Z 78-ə baxsak, the facet, the fact that z faktomdadır ki, çoxlu insanlar, dünyada çoxlu insanlar, deməli, qida azlığından və drinkable water must, nowabler burada deməli, concern all people. Yəni bütün insanları maraqlandırır da içməli su və qida azlığı. Azev fact zə təqiq ondadır ki, çoxlu insanlar dünyada yaşayırlar intolerable poverty, kasiblikdə və ə, deməli must worry olub. Bizim hamımız bu gün narahat olmalıyıq, təbii ki. It is always for me to help sənə kömək etmək mənim üçün məsələn böyük şərəfdir. Mən həqiqətən ondan həzz alıram. A, bir dənə itizi plajı tez olbes epleshe 1 4 gotura bilərəmmi b variantım bəli götürə bilərik müsbət mənanıdır i thought mem kirəşəm ki i would not be able to perform on the stage səhnədə demək performans göstərə bilməyəcəydim but i was ancaq mənə inkar uh, etdiler cəsarətlendim dostlarım tərəfindən ki mən bunu yaxşı edə bilərəm sonculara 90-a baxaq. Ay deməli nə götürə bilərəm burda? Mən çox şübhə etdim özümdən. Nə zaman ki mən, mən gənc olanda, çünki mən özümə kifayət qədər özüm, özümün özümə güvənim yox idi, inamım yox idi və o vaxt özümə nə edirdim? Təbii ki, şübhə ilə yanaşırdım.